Prezident Əliyev martın 8-də Rusiya Yahudi Konqressinin prezidenti Yuri Konnerin başçılığ etdiyi nümayəndə heyətini qəbul edib. Rusiya Yahudi Konqressinin prezidenti Yuri Konner səfər çərçivəsində Quba şəhərinə getdiklərini, Azərbaycanın regionlarında inkişaf proseslərinin şahidi olduqlarını, ölkəmizdə bütün xaqların nümayəndələrinin, o cümlədən yahudilərin firavan yaşamaları üçün hər cür şəraitin yaradıldığını vurğuladı və bunu yüksək qiymətləndirdi. Azərbaycanda ayrı-ayrı xaqların və dini icmaların əsrlər boyu bir ailə kimi yaşadıqlarını deyən prezident Əliyev, ölkəmizdə müxtəlif xaqların nümayəndələrinin, o cümlədən yahudilərin humanizm anlıq çərçivəsində yaşamalar üçün lazımi şəraitin mövcud olduğunu bildirdi. Dövlətimizin başçısı Azərbaycanda sivilizasiyalar və mədəniyyətlər arası dialoqu möhkəmləndirməsi ilə bağlı mühüm beynəlxalq tədbirlərin keçirilməsinin əhəmiyyətini qeyd etdi.